Şəmkirdə piyadanın ölümü ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Bakı-Qazax-Gürcüstan avtomagistral yolunun rayonun Əli Yaqublu kəndindən keçən hissəsində qeydə alınıb. 2011-ci il təvəllüdlü Elmar Zauroğlu Nağıyev yolu keçmək istəyən zaman Mercedes Vito markalı mikroavtobus onu vurub. Xəsarət alan az yaşlı xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.